sən ağa! Acay sən ağa! Bəli! Deyirlər Kərbəlayı Fətullah dirilib. Hə, elədir dirilib. Hətta öz əli ilə məktub da yazıb. Ki, lap möhtəl qalmışam. Allahın hikmətinə əl aparmaq olmaz, ay hacı. Bir də ölü öz başına dirilməz ki. Əlbəttə onu bil, dirildən var. Hə, hə də, odur. Kərbəlayı Xəlilin arvadı. Dedilər, ölüb. Səhər durduq, gördük, babam dirilib. O durağa gezir öz üçün. Hacı ağa! Bəli. Hacı ağa! Hacı ağa! Deyilək, Kərbəlayı Fətullah dirilib. Bəli, dirilib, doğrudur. Hədəsən ağa! Bəli! Deyirlər, deyirlər, Hacı Rüstəm dadaşın oğlu dirilir. Nə danışırsan? Hacı Gəlir. Hacı Həsən, qorma! Var Pərvərdigarım, sənin qudrətini tərif eləməyə dilim qaldı. Min şükürlər olsun sənin kələminə ilah. Budur mu Kərbəlayı Fətullahın məktubu? Oxu, görək nə yazır, oxu. Oxu, görək, hazır nədir? Doğru, məktubu özün oxu, qoy cəmaat hamısı eşitsin. Aşı lap məhtəl qalmışıq. Buyur. Bismillahirrahmanirrahim. Ey mənim əziz və mehriban qardaşım Məşədi Oruc. Bu kağız sənə çatan kimi qabaqca Hacı Həsən əmmə müjdə ver. Hacı gözün aydın olsun. Gözün aydın, ay Hacı. Ondan sonra həyə anam sağdırsa, get anamı bas bağrına və de ginəl. Ay ana, yazıq ana, dəxi qüssə eləmə, oğlun Kəblə Fətullah dirilib və sonra mənim oğlum Məmməd Həsəni al qucağına və de ginən, ay yazıq bala, ürəyini sıxma, sən dəxi yetim deyilsən, atam dirilib və bir neçə gündən sonra sənə Xorasandan qırmızı başmaq gətirəcək. Xorasandan başmaq. İnşallah. Və ayıb olmasın Məmməd Həsənin anası. Əlbəttə indi gedib ərə. İşdi, getməmiş olsa, onda gəlin bacımı göndər, ona xəbər versin. Ey mənim əziz və mehriban qardaşım Məşədi Oruc. Ola bilər ki, mənim dirilmək xəbərim sənə və bir para qəlbi qara adamlara təəccüblü görsənə. Min lənət olsun o kəslərə ki, Xudavəndi aləmin hikmətinə şey gətirələr. Lənət olsun, min lənət. Qardaşım Məşədi Oruc, mən və məndən savayı 114 nəfər, 114 nəfər. Dübarə dirilib bu dünyaya gələnlər, gərək bir həftə tamam ziyarətə məşğul ola. Bir həftədən sonra inşallah qaydaram vətənə. Ancaq indi müxtəsər surətdə bunu deyə bilərəm ki, burada bir abid peyda olub. Onun ismi şərifi Şeyx Nəsrullahdır. Əyyədullah ta'ala billüd. Şeyx cənabları bir neçə müddət İsfahanda təhsil edəndən sonra təşrif buyurublar Xorasana. Qardaşım Məşədi Oruc, maceranın təfsirini inşallah özüm gələndə sənə dil cavabı nəql edərəm və sən də eşidib mat və heyran qalarsan. Ancaq indi bunu bil ki, Cəmadil axırın 18-ci günü qəmər süfrə aləminə yamuqlaşan sayətdə şeyx cənabları Quraba qəbirstana əhl-i qübür ziyarətinə gəlir. Əvvəl başlayıb bir dua oxumağa, sonra uca səslə deyib, Əzəmtü əleyhüm ya əhl-i əl-qübür, durun ey Allahın mümin bəndələri. Bu səsi eşitcək, bu səsi eşitcək, cən ölülər. Allahın hərəkəti ilə hərəkətə gəldilər. Bismillahirrahmanirrahim. Dəxi nə deyim? Dəxi nə deyim ay qardaş? Dəxi nə deyim? Gördüm başımın üstündə bir şəxs dayanıb. Uca qamətli. 40 yaşında. Abidi salih. Rəhimdir. İsmi mübarək Şeyx Nəsrullah İsfahani. Xudaya, şükür sənin cəlalına, Xudaya. Bari pərvərdigara, rəhmin gəlsin yazıq bəndələrinə. Amin. Qardaşım Məşədi Oruc,
Bu kağızı sənə yazmaqda məqsədim səni xəbərdar eləməkdir ki, şeyh cənablarının qəsdi bir gün bizim şəhərimizdə qalıb, sonra buradan yola düşüb getməkdir. Bu kağız sənə çatan kimi qabalca bu xəbəri vətən qardaşlarıma, xüsusən Hacı Həsənəmə yetirəsən ki, ayın 7-sində və ya 8-sində şeyh cənablarının şivazına çıxır. O pak vücudu layiqincə qarşılasınlar ki, bəlkə ağanın kəramət və mərhəmətindən bizim həmşəhərlilər Vəssalam. Kağıza qol qoyub əhli vilayət filan Kəblə Fətullah Hacı Rüstəm oğlu fi tarix cəmadil axır 19. İlah, şükür, şükür sənin kərəmlər. Elə də, elə də, şeyh cənabları bizim şəhərə də təklif getirəcək. Nəyə? Məktubdan belə bəlli olur ki, akşı belə yazılıb da. Deməli, bir neçə adam gələcək. Akşı bizim şəhərə gələcək. Bəli, bizim şəhərə gələcək. Yəni, gəlib buradan Təbrizə yola düşəcək. Nə zaman? Nə zaman yola düşəcək? Akşı, sən nə deyirsən? Kağızda yazılıb da 6-sında və 7-sində təşrif gətirəcək. Yəni deyirsən, 3-4 gündən sonra... 2 gündən sonra gələcək, başa düşürsən. Nə danışırsan sən? Yəni, şeyh həzrətlər özü təşrif gətirəcək. Mələmə şükür, Allahın işlərinə məhtəl qalmışam. Axı, bu necə ola bilər? Adam ölə və öləndən sonra yenidən dirilə və bizim kimi əməlli başlı adam ola. Ağa, belə şeyləri gərək buyurmayasan. Allahın hikmətindən heç şey uzaq deyil. Bir də ki, ölü öz başına dirilir, odur ki, kişi öz həli ilə kağızda yazır. Xeyr, Hacı Həsən ağa, sən gərək belə şeyləri buyurmayasın. Bunların hamısı hikmətdir. Bunlar hamısı Allah Taalanın yanındadır. Yox, yox. Elə də niyə durmuşuq? Elə də irəli getmək lazımdır. Yəqin şeyh cənabları artıq yoldadır. Onda mən getdim, Hacı Həsən. Qabağa gedin. İrəli gedin. Deyirəm bəlkə şeyh cənablarını elə mən özüm qarşılayım. Bir də sizə əziyyət olmasın. Yox. Şeyh cənablarının qulluğunda mən özüm duracaqam. Yox, yəni mən demək istəyirəm. Hacı Həsən ağa, qoy şeyh cənabları bizim evdə qonaq olsun. Vallah sizə əziyyət olmasın. Hacı ağa, gərəkdir şeyh cənablarının bəndəçiliyini mən özüm eləyəm. Əl çəkin başını lafı. Mən özüm şeyh cənablarının huzurunda duracaqam. Çünki minnəti boynumda çoxdur. Durmaq lazım deyil. Tez, irəli getmək lazımdır. Tez! Onda niyə durmuşum? Gedək yolda da hareket edək. Qabana gedək! İki ya üç gündən sonra... Ay gedək Celal! Ay gedək Ali! İskender! Ay İskender! İskender! Kərbəlayı Fətullah! Dirilib! Necədir? Kərbəlayı Fətullah? Hə, Kərbəlayı Fətullah dirilib! Aha! Sən hansı Kərbəlayı Fətullahı deyirsən? Əşi, Hacı Rüstəm əbibin oğlu Kərbəlayı Fətullah. Hansı o ki, Xorasanda ölmüşdü ya, o? Hə, o. Necə yəni, bax, əməlli başda dirilib, qəbirdən çıxıb eşiyə. Hə. Allah sənə rəhmət eləsin. Yəqin yenə keflidir. Ki, keyfli olmasa da, əstəğfirullah, nə Allahı tanıyır, nə Peyğəmbəri tanıyır. Özü ağırlığında üstünə pul qoydum. 10 il göndərdim, getdi xaricdə oxudu.
Bu da axırı. Bəs müsəlmanlar, qoymurlar bizi öz əqlimizlə yaşaya. Yapışırlar yaxandan. Hacı, məqdurun var. Uşaqlarına yazığın gəlsin. Göndər, gedib elm oxusunlar. Sənət öyrənsinlər. Əşinə bilin, həkim olsunlar. İncinər olsunlar, uçucu olsunlar. Nə zəhirman olsunlar. Buyur. Göndərdik, getdi, oxudu. Bu da axırı. Səhər kefli, axşam kefli. Allah mənə lənət eləsin, əgər bir də məni var göndərəm, o xaricdə kafirlərin içində dərs oxusun. Ay Allah sənə lənət eləsin, belə evlər lənət. Hələ bir də görün bu nə xəbərdir. Deyirlər Kərbəlayı Fətullah gerilip gelin. He, Kerbela Fatma. Alem, alem birbirine deyim. Orasanda ne kadar ölüler var, hamsı dirilip. Bizim Kerbela Fatullah da dirilip. Gün sabah teşrif getirecek. Arvat, onu dirilden şeyh canabları özü bize teşrif buyuracak. Elle ayağlı olma lazımdır. Deyirəm. Allah atana rəhmət eləsin, ay hacı. Yəni bu gələn şeyh bizim də şəhərin ölülərini dirildəcək. Ay arva, nə bilim, dirildəcək, diriltməyəcək. Amma mən özüm də məhtəl qalmışam. Əşi bu kişi bu ölüləri nətər dirildəcək, ə? Allahın iltifatı olsa bu məkət imişdir, hə? Arvad, əllə ayaqlı ol, ev eşi yığışdır. Mən də gedirəm şeyh canablarını qarşılamağa. Ya Allah! Pərvərdigar, ey yeri göyü yox yerdən yaradan Allah. İl yarımdır məni ağlar qoyubsan. Gülüzlü qızımı əlimdən alıbsan, mənim ciyərimə dağ basıbsan. Ay Kərbəlayı Fətullahı dirildən Allah. Mənim qızımı da dirilt. Ana, ay ana, başına dönüm ana. Qadanı alım ana, deyirlər bu gələn qonağımız ölüləri dirildir, hə? Bir də görüm doğrudur ya yox. Ay Nazlı, ay qız mən də sənin kimi. Deyirlər Xorasanda 10-100 adam dirildi. Kərbəlayı Fətullah əmoğlunu da dirildi. Lab mətəl qalmışam. Necə dirildi? Nətər dirildi? Bu. Bismillah. Bismillah. Ay qız. Ay nazlı. Bu. Ay qız Zeynəb. Ay xanım gəldi. Ay Zeynəb. Ana. Ay nazlı. Ay ana. Vallahi bilmirəm. Ağlayım yoxsa gülüm. Ana. Ay Allah. Ay ana. Ağlıma bir fikir gəlib. Gələn qonağımıza yalvaracağım. Onun ayağının altına düşəcəm. Mənim Sara bacım da dirilsin. Hə ana, mənim Sara bacım. Ay qız. Nazlı. Ay qız. Nə bilim? Ay xanım. Sən Allah ürəyini sıxma. Allah kərimdir. Ay xanım. O kişi... Necə adamdır ki, ölüləri dirildir? Bu ya Allah, kərəminə şükür. Ay xanım, səndən bircə onu soruşacaqdım ki, o kişi kasıb adamların da ölüsünü dirildir. Yoxsa elə dövlətdə adamlarınkini. Vallahi xanım, bugün o qədər fikir eləmişəm ki, heç bilmirəm nə qayırıram. Doğrusu, doğrusu bizim balaca oğlan heç gözümün qabağından getmir. Elə bir tifil indicə qabağında can verir. Yazıq uşaq, yazıq uşaq öləndə də gözlərini üzümə elə dirəmişdi ki, sanki məndən bir zad istəyir. Mən lap başımı itirmişəm.
Ayqız. Ayqız Zeynəb, de durma yeri. Əliyə dəyinən su gətirsin. Sən ocağının altına bax. Tez elə görür. Ayə. Ürəyim bir tiki olub ana. Bircə dəfə Sara bacımı görsəydim ölməzdim. Ayna. Ax sən bilirsən mən ona nə qədər istəyirəm. Ay Allah. Bircə ölməyəydim. O günü görəydim. Görəydim ki Sara bu qapıdan gir içəri. Belə atılıb onun boynunu qucaqlayaydım. Deyərdim ay bu torpaqların altında çürüyən bacım. Ay qız ay nazlı bəsdir. Qonaqların gələn vaxtıdır bəsdir. Ana. Ay ana. Az qala dəli olam. Ana. Mən and içirəm Allaha, Peyğəmbərə, nəzir eləyirəm, hər nəyim var paylə fəğir fuqaraya. Bax, paltarlarımı, qızıllarımı, gedib hər nəyim var gətirəm. Ay qız, ay qız, tələsmə. Gedib şey-şüyü gətirib bura tökmə. Qonaqların gələn vaxtıdır. Tut bunu görür. Tut. Yeri Zeynəbə deyilən tez olsun gəlsin. Tez elə. Çabanam, bəxtim, qarar. Necəsin, ay ana? Hə? Zəhrim var olsun, keyfim sənin əlindən. Sənin dərdin daha az qalıb məni çürütsün, ay bala, çürütsün. Xalqın da uşaqları var da. Hamısı oxuyub, əməlli başda adam olur. Amma sən gecə də keyfli, gündüz də keyfli. İçirsən bu zəhrim ora qalmış, ağzına nə gəlir elə danışırsan. Bura bax. O nədir hər dəfə Nazlıya deyirsən ki, gəl yapışım əlindən, gedək gəzək. Nə olsun, nə olur? Necə nə olar? Necə nə olsun? İndi bir o qalıb ki, ya, qız uşaqları da oğlanlar kimi çölü bacanı gəzsinlər, ha? Uf, uf. Dünən Cəlal bunu mənə deyəndən az qalıram. Gedim özüm öz əlimlə özümə bir qəbir qazan. Girəm içinə, belə yaxam qutarsın, yaxam qutarsın. Yox, ayana, yox. Daha bundan sonra ölsən də yaxanı qutara bilməzsən. Hə, o deyil, şeyx gəlir. Allah. Sən ölərsən, şeyx yenə səni dirildər. Estağfurullah. Daha bundan sonra ölsən də yaxanı qutara bilməzsən, ayana. Ay ana, iki ayana. Dur ayağa, dur, oturub yastıqları əzm. Bunları bura səndən ötürü qoymamışıq. Görmürsən ki, qonaq gəlir. Ey. Hə? Zeynəb. Hə? Valla fəndini duymuşam. Hə, gədə. Qonağın yolunda bu qədər çalışırsan ki, ərin Kərbəlayın oruzu dirilsin. Hə? Yazı, ay başlı daşlı, sən nəyə inanırsan ki, buna da inanasan, hə? Dur ayqa, dur görüm, biz elə qonaqların gələn vaxtıdır, yeri. Oturmuşam yeri, ben, yeri. Onu gedirim obru. Yox, yox, oraya yox, eşiyər, yeri, eşiyər. Ayda Zeynəb, gəl bu xalçanın uçlarını düzəltdən başlı. Ayda daş, sən alın, bari çoxsu bu gün özünü yaxşı saxla. Ayıb deyə qonaq zat gələcək. Eşiyər, eşi getirir, gələk, eşiyər, getirir. Buyur, buyur, başla, başla. Buyur, mara, ki, bəlli, tufə, bəlli, tufə, tufə, atədi, atədi, Mirzə Cəlal. Verdi, düzgün tələffüz.
tənəffüs. Averdi. Averdi. Ben. Averdi. Küfte bakadır. Ne? Küfte baka. Küft bakadır. Belli. Küft bakadır. Destem ki bedarhet. Bir zekalı. Bedarhet. Bedirhet. Danışanda ağzını aç. Aç. Belli. Bedirhet. Bedirhet. Gül resmi dameni. Belli. Perçinem. Perçinem. Mirza Cəlal. Pür günəm. Mirza Cəlal. Elə yox, incə tələffüz. Pür günəm. İncə. Belli. Pürçünəm. Belli. Belli. Davam elə. Pürçünəm. Hədiyəyi. Əsəb. Belli. Əsəb. Belli. Çün Rustan bu iki rəmçəndən məstək. Ödə bənət. Ödə bənət. Mirzə Cəlal. Bərəft. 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 Özləs. Dövrət! Bəlli! Özdəs dövrət! Bəlli! Özdəs beləf! Ey! Murxu! Murxu! Bəlli! Səhər! Eşkiz pərvanə! Binamız! Nə? Binamız! Nə? Binamız! Biyamus. Binamus, biyamus. Tamam eyle. Biyamus. Biyamus. Kum suhtara. Mirza Cəlal. Şeiri qələt okumazlar. Kum suhtara. Kum suhtara. Bəli. Bəli. Kum suhtara. Can şüyüd. Can şüyüd. Avaz, niyamət. Bəli. Niyamət. Avaz. Bıs, bıs. Bıçağınızı mindir. Bıçağınızı mindir. İskəndər bəy. İskəndər bəy, qardaşımsan, təvəqqə eləyirəm. Mirzə Cəlala nəsihət elə. Dərslərinə can yandırsan. Ha, nəsihət eləyir. Buyur. Başla, bu saat nəsihət eləyirəm. Ha? Niyə müəllimin sözünə qulaq asmırsan, hə? Açı! Ay, mənim sözümə qulaq asan kimdir? O, be! Allahın iti də mənim sözümə qulaq asmır. Bayaqdan nə qədər edirəm, içəri gəl, gəlmir. Yox, elə buyurma. Mirzə Cəlal sənin sözünə... Ondan ödəm. Zəhmətdir ki, mən onun yolunda çəkirəm. Bu qədər zəhmətdir ki, atası onun yolunda çəkir. Gərək Mirzə Cəlal ilə rəftar eləyək ki, bu zəhmətlər səmərəsiz qalır. Məyər Mirzə Cəlal görmür ki, elmsiz adam bir qəpiyə dəyməz. Dadaş! Adamın ki elmi olmadı. Dadaş! Onun nə qədər qiyməti olar və nə hörməti olar. Dadaş! Bəyən Mirzə Cəlal görmür ki, elmli insan bir qəpiyə dəyməz. Kimin ki elmi var, onun hörməti yoxdur. Kimin ki hörməti var, onun da ki elmi yoxdur. Elmi, insan ona deyərlər ki, nə elmi ola, nə də hörmət ola. Qutardı getdi. Yox. Qutardı getdi. İskəndər bəy zarafat edir. Zarafat edir. Mirzə! Görmürsən? Valla dadaşım gənə kefrid də. Hanı mən kefli ya? Kefli sən də. Hanı mən kefli ya?
Valla gene çakır içmişsin. Ha, yalan değilsin. Valla yalan değilsin. Ha, çakır içmemişim he. Arak içmişim, arak. Yine çok deli. Haydi dede. Hacı sen ağa evde değil. Ağam yoktu, yoktu. Gelip, gelip, gelip. Mıs. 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 Sen tüküşürdürdün adamlar üstüne. Bakarsın hamsi bice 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 bice. Olur, bice, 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 olur, olur. Ben de gelende diyeceğim ki Celal derslerini bilmirdi. Eyvi yok. Ha, zarafat ediyorum. Ama sen bilirsen ki ben seni çok istiyorum. İstiyorum neyini? Ama bura bak. Bak dadaşının sözüne bakmamağı da biraz yakışı iş görmürsen ha. Bak indi bu kitabı almışsan, koymuşsan, qabağını oxuyursan, hə? Hə? İndi ağan yəqin ki bu kitabı 3 abbası, bəlkə də 4 abbası. Hə? Ya 1 manat verib alıb ki, sən axmaq oxuyasın. Hə? Düzdür. Düzdür? Düzdür. Ha? Amma sana pulları aparıb, o karapete verseydin, o sənə 2 şişə simirna varaq verər. Ay sen de getirip verirdin İskender dadaşına. Ben de onu koyardım cibime. Bak Cavan, birini seherden akşama kimi içerdim senin sağlığına. Birini de akşamdan sehere kimi içerdim. Tabi Mirza'nın sağlığına. Ay siz sağ olardınız. Ben de kefir yardım edin içinde. Kadar! Ben ölüm Mirza doğru değil mi? İskender Bey. İskender Bey. Erçendi benden iz taraftan küstahlıktı size nesihet elemek. Düzdü! Ama uşak tayfasına böyle sözler demeyiniz biraz bicadı. Düzdü evde ha? Siz ona demeydense sey ile elim dalınca git. Başlamışsan ona lazım olmayan nesihetleri elemeye. Hacı, ne elim dalınca git ha? Haydi de. Ne oldu atan gelmedi? Hacı, Hacı evden buyur içeri. Gelmedi. Buyur, buyur. Keş görme. Ne var, ne oldu? Açı Hacı evdedir, buyur içeri. Keşkönüm. Dada. Ha, gör ki. Ben sana teze ders vermirem. Çünkü bugünkü dersini bilmirsen. Hani sabah aman dersi soruşacağım. Aşk işte. Aşk işte. Aşk işte. Aşk işte. Aşk gel Cemal'a elini öğretti ha. Dada. Olsun alim olsun alim. Ver de kitabını da, gel oku da, oku Türkçe de kitabını da bitir. Hey, bitir. Cehennem ol. Tanıyorum seni. Ben de seni biraz okumuşam. Düz 15 yıl bundan evvel ben de sen okumuşam. Benim de müəllimim mənə tez-tez deyirdi ki bana ay say elə derslerini yaxşı öyrən. Ama bu dılgırların heç birindən eşitmedim ki desinler ki ay bana oxu ama adam ol adam. Dadaş. Adam. Ay dadaş, valla bak, ağam gələndə, bak bircə bircə, bak bircə bircə hamsını deyəcəm, baxarsan, hamsını deyəcəm, hamsını bircə bircə deyəcəm. Eşşə, eşşə, eşşə. Cavab, ay cavab, bura gəl. Gəlmirəm, sən keflisən. Ay bura gəl, görsənə nə deyirəm, bura gəl. Sən çakırışın sənə, gəlmirəm. Bura gəl cavab, gəl bura. Cəla, sən heç bilirsən ki, Sokrat nə deyirmiş? Hə? Dadaş, Sokrat kimdir? Sokrat çoxdan adamıydı. Sokrat deyərmiş ki, mən elm oxumamış elə xəyal eləyərdim ki, dünyada bir zad bilirəm. Amma elm oxuyandan sonra yəqin elədim ki, heç zad bilmirəm. Bax, Cəla, indi sən məndən qaçırsan,
Neyim? Bilirsən ki, mən kefliyəm. Amma sən də dərslərini oxuyub qutarandan sonra başlayacaqsan İskəndər dadaşın kimi küplərin dibində yatmağa cəlal. Yox! Yox dadaş, yox! Yox, yox dadaş, yox! Sən durmusan, bir qurtum da içmərəm Nazlı, bir qurtum da içmərəm. Amma elə ki sən gedəcəksən Nazlı, mütləq içəcəm. Dadaş, ay dadaş, onda mən sənin yanına heç vaxt gitmərəm, gitmərəm ay dadaş. Ay mənim, ağıllı bacım Nazlı. Bax, bütün gün oturmuşsan evdə, anandan bozbaş pişirmək dərs alırsan. Amma mənim yanıma gəlmirsən ki, bu gəzdiyim şəhərlərdən sənə nağıl edeyim. Bir görəsən dünyada nə var, nə yox. Bax, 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 həyətdə gün çıxıb, hə? Sən ki o günü görməyəcəksən, nəyə lazımdır onun işığı? Bax, bax, yaxşı bax. Bax, çöldə otlar görür, çəmənlər çiçək açır. Amma nəyə lazımdır sənsiz o çəmənlər, o çiçəklər? Nazlı, oy Nazlı. Deyirəm, gəl yapışım əlindən, baş alıb bu vilayətdən çıxıb gedək. Ay mənim gözəl bacım, gedək. Yaxı, niyə durmusun? Yaxı, nə yaşın var? Nə mürünmək, nə utanmaq? Bəsdir bu dayanmaq. Allaha şükür, lalə yanarında eyib yox. Qarşında, dəhanında, dodağında eyib yox. Bir zərrəcə uxağında eyib yox. Yaxı, nə yaşın var, nə bürünmək, nə utanmaq, bəsdir bu dayanmaq. Dadaş. Gedək bacım. Əssalamu əleyküm. Salam əleyküm, ağa. Ay, əleyküm əssalam, əleyküm əssalam ağa, xoş gəlmişsiniz, keçin içəri, keçin içəri, xoş gəlmişsiniz. Nazlı! Ay Nazlı! Quşluğumu ver, nişanlın gəldi! Əgədə kəs səsini, axmaq axmaq, danışma! Ay, mən ölüm əldi. Ay, lotu sana, əldi! Ay, ay, vallahi ruhum var, düz 9 yaşında. Gərək bir cətkə də artıq olmasın. Şax, tazə, tər, lətif, balaca, ağzından süd qoxusu gəlir, süd, ə? Ay, vallahi ruhunda, ay, lotusun əlbi. Ə, ayıbdır, ə, ayıbdır. Heç olmasa anandan həya ilə. Bu sözləri danışma. Ay, doğru mənə, mən keçməndə həyə zad yoxdur, hə? Bir ciblərimə baxım, görüm, görüm, həyə yoxdur orada. Ha, yox deyin. Oğlu, mən ölüm, incimə bir dənə sən bax ciblərdə, bəlkə sənin cibin dolu həyə. Ay, incimə, incimə. Əyləş, bu saat gedim nişanlını gətirərəm. Gətirərəm nişanlını. Nazlı! Ay, Nazlı! Bəsdi? Nazlı! Kəs? Nazlı! Piya! Ana! Ana Əli! Gəl bu səfini çıxar, qapı eşiyə!
üçündür. Ayada, axı bir bəsti, bir utan, bir yorul, axı bir özünə yazığın gəlsin. O sözləri ki o kişiyə dedin, necə utanmadın? Yazıq kişi xəcalətindən dayana bilməyib durub getdi. Axı necə olsa qohumdur. Məyər adam ağzına nə gəlsə elə danışar? Axı qəribdir, bizdən savayı onun bu şəhərdə kimi var? Elə bu şəhərdə onun Nazlı kimi nişanlısı var. Uf bala, uf bala, yazığım gülməsin. Sadaş, mən bir bağıra dəyərə getməyəcəm. Mən heç kimə elə getməyəcəm. Bacın, sən hələ uşaqsan, bir gün onlar gəlib görərəm ki, sənin də qabağına ayna tutub çəkə-çəkə aparırlar. Onda tutar ki, sən camxəm elədin, tutar ki, sən gedmək istəmədin. Onda bir də görəcəksən ki, ay bacı, bir də görəcəksən ki, bir nəfər səni arxadan dürtməliyib deyir ki, dayanma, tez-tez get. Sənib baxıb görərsən ki, ay bacı, bu dürtməliyən sənin atan Hacı Həsəndir. Sonra bir də istəyəcəksən ki, dayanıb gedməyəsən. Bir də görəcəksən yenə bir nəfər səni arxadan dümsüyləyib deyir ki, dayanma, yəyin yeri, yəyin yeri, yəyin yeri. Baxıb görərsən ki, bu da sənin anan. Sənin doğma anan Kəribəlayı Fatma xanımdır. Əgər çox hayhu eləsən, yanındakı, ətrafındakı əmlərin, dayların, bibilərin hərəsi bir yandan səni deyəcəklər ki, dinmə, köz səsini, qurtdan gəlib səni aparar. Allahınla ilə səni aparıb qatacaqlar, adı, bir kişinin yanına. Onda sən məni hardan tapacaqsın, ay bacı? Hardan tapacaqsın? Dadaş! Bir gün olar, sən də məni atarsan. Yox, ay dadaş. Qurtlarından aşnalığı qatarsan. Yox, ay dadaş. Balam qatarsan. Yox. Bacım. Dadaş. Ay dadaş. Sən kimsin olsan, mən sənin sözümdən çıxmaram, ay dadaş. Gəlin. Dadaş. Gəlin. Allah qalanın. Gərəkdir ki, hər dərdi bəlası. Bizim vilayətə nazir olar. Heyh, sən Allahın yolda bir balaca nafaq olun. Peki Allah şəfa versin ki, yanında xəcil olmayan. İskəndər, bu gecə özünü qonaqların yanında yaxşı saxla. Ayıbdır, dost var, düşmən var. Ağa, bu həmin ölü dirildən şeyxdir ki, gəlir. Şeyx cənabları özü bizə təşrif buyurur. Artıq əsik sənlə danışmağa vaxtım yoxdur. Ağa, elə də qonaqdan təvəqqə elə ki, əvvəlcə məni diriltsin. Çünki mən də ölü kimi bir şeyəm dayanıram. Abidir. Elim Nesimi Çömeni Can Bəbə.
Şamərə! Rayihəyi Rəmzəy Rüsvan dəvə! Rüsvan dəvə! Hər ki məsəl çəşirəyi danış rəsid! Danış rəsid! Qab həyatı əbədi rə çəşir! Əbədi rə çəşir! Ya şeyh! Həzrəti Davud rə! Şeyh cənabları buyursun, onun üçün çay gətirsinlər. Çay? Bəlkə qəndab gətirsinlər. Şeyh cənabları, yaxşı cücə pilo hazırlayıblar. Cücə pilo, cücə pilo, cücə pilo. Şeyh cənabları, cücə pilo. Adəmi, dərvətdi mərəz, iştəhayı təam nə mübaşətdi? Diliniz dərvətdi iqtila, bəilləti həva və iştilayı mərəzi hübb-i dünya rəğbət və zikri pərvərdigar nə müdarə? Tam hər şəndə nəsiz başa. Lakin dər nəzəri bimar ləzzətlə mi dəhət? Dilli üçün məmərəz zatı səfər və səsəyi dünya müftəla başa. Az bəndəki yıxıda və təhsil-i üqba mütəələzid nə mükəl? Bəqədri ma təhzin edilik dünyayı xurucuhu münafirətin min qəlbi kə? Bəqədri ma təhzin edilik ahirətin dünyayı xurucuhu min qəlbi kə? Şeyh Əhməd! Bəli, ya şeyh. Bunlar necə müsəlmandılar? Sən məni hara gətirmsən? Məyər sən bunlara deməmsən ki, mənim yeməyim gündə bir xurmadır? Demişəm, ya şeyh, demişəm. Bu nə bu mələdən zina? Nə uyumusuz bu dünyaya? İnne dünyaki minni la hövla min bərəqəti tüzumi cənadəti. Nə işləyirsiniz? Nə axtarırsınız? Öləcəksiniz, əgər ki şah olasınız. Dünya işıma dərnəzdim mən, hər ayinə bəqədir tərəz, az bər kişi dərdi həni mələqdir. Sizin dünyanız ibarətdir altı cür ləzzətdən. Mətun, məşrub, məlbus, mənkuh, Mərkub və məşhuz! Bəli. Vəssalam. Lakin təamların ən ləzzətlisi baldır ki, arının tüpürcəyindən ibarətdir. İçdiyiniz suyun içində millərcə heyvanat canında yüzür. Vay, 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 vay. Ətirlərin əlası müşkidir ki, ahunun göbəyinin qanından ibarətdir. Ceyimlərin nəfisləri ipəydir ki, qurdun üfunətli qarnından çıxır. Mərkubatın əşrəfi atdır ki, onun ilə həməşə qətadadır. O ki qaldı mənkuhatın müəssəm faydalarına. Burada mətləb biraz tüyuldur.
Rəza! Eh, Rəza! Nisbi dini! Yəni, hər kəs ki təzviç qonar, nisbi dini, xuda, əzşər və səsəyi şeytani və fəsadi, ləhzani, eybət qəbar. Şeyx Əhməd. Bəli, Yasin. Bacılardan heç gözümə dəymir. Deyilən onlar da gəlib burada cəm olub, Allah Taalanın hikmətlərini eşitməkdən bibəhrə qalmasın. Baş üstə Yasin. Acarsan ağa. Bəli. Tez get xanımları çağır gəlsin. Tez elə. Baş üstə. Tez. Xanımlar, tez eləyin. Xanımlar, tez eləyin. Buyurun ya şeyh. Əksər ürəhrünar olacaq. Bişləri əhli cəhənnəm zəbanə. Şeyh cənablarının buyruğundan belə məlum olur ki, cəhənnəm əhlinin çoxsu siğə-i mütədən məhrum olan kişi və övrətlərdir. Bu çatandır! Bu çatandır! Dürük etməm ağzı ki, mütəsəvvüc güzarət, bəhtəmək! Dürük etməm ağzı ki, əzab mı güzarət? Təzviç qon! Bəgərnəz baradaran rahibanayı, bəgərnəz baradaran şeytani. Şeyx cənabları, biz hamımız sənin nökərinik. Nə əmr eləsən yerinə getirməyə hazır. Həzrət-i Davud rəhəm. Bəqəbristan-ı güzarifdan. Allah şəfa versin. Allah şəfa versin. Allah şəfa versin. Allah şəfa versin. Şeyx Əhməd. Bu ağalar kimdilər? Bu Həzərsən ağa. Buyur bu ağaları Şeyx cənabları da tanış elə. Baş üstə. Şeyx cənabları. Bu əsgər ağadır. Telqrafxanada sahibi mənsə, əhli elin bir vücuddur. Bəli. Bəli. Bu isə Əl-Uğu bəydir. Məşhur Cahangir bəyin oğlu. Özü də hakim yanında dilmancdır. Məzacı şərifiniz səlamətdir inşallah. Allah Teala siz tək ulamanın sayəsini bizim üstümüzdən əskik eləməsin. Allah sizdən razı olsun. Çün Adəm ilə bəcənazə güzar. Bəradımanəli kitabxani İbrətxani kəlbudi Baxəmi əcəl Bərlövəyi Taxtini Tavuq ticarət Haqqı Teala Çehin sual əz o nümayə Bəli Əz cümləyi on sual Bəli Yetanəs ki, fərzənd-i ali,
zahiri xudra balibasi kafiran zinətdadi. Batini xudra nəzəri mənbağı vacizəşli. Mədanəm ki, dər cavabı sual çəkuyan? Bəli, cənab şey. Bəli. Biz hər halda Allah Teala'nın günahkar bəndələrindən. Maşallah. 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 Cənab, elm dəryasıdır. Maşallah. Mən belə alim görməmişəm. Maşallah. Maşallah. Belə interesli danışırıq. Lap elə bil, Allah vergisidir. Maladis. Bəli. Ağay mən. Bəli. Bu vilayətdə sizdən səvayı da əcnəbi dərsini bilən var, yoxsa elə siz iki nəfərsiniz? Yoxdur. Xeyr, şeyh ana, yoxdur. Hardandır? Ancaq bir neçə nəfəri. Doğrudur, Hacı Həsən ağanın oğlu bir müddət Frəngistanda oxuyur. Bəli. Amma kifay da, axırı peşimanlıq olub. Həqiqət cənab şey, əcnəbi millətlərin dilini insan bir qədər öyrənsə, heç eyib deyil. Amma bir aldakı müsəlman uşağı illərlə gedib kafirlər içində qaldı. Əlbəttə etiqadı dəyişəcək. Hacının oğlu da burada cəmaat arasındadır. Əstağfurullah. Bəlkə cənabları, sizi görcək utandığından qaçıb gizlənib. Ay Allah ona lənət eləsin. Əmri bəmaruf. Hər bir müsəlmana vacib Hacı Həsən ağa. Təvəqqə edirəm oğlunuzu çağırasız, mən onu görmək istəyirəm. Bu saat şeyh cənabları, bu saat. Yaşı! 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 Babamı səndən istəyirəm. Nə istəyir övrət? Şeyh ana, o mənim anamdır. Oğlundan ötürü ağlayır. Oğlu həmin o Kəblə Fətullahdır ki, sizin mərhəmətinizdən Xorasanda dirilib. Hər sıxan cayi, hər nöqtə məqamı darəb. Ya yarabada, yarabada. Hələ bu sözlərin yeri deyil, şeyhə başlamısı dərmə. Ay, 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 Hələ bu səhbətlərin vaxtı deyil, yürü, şeyhə başlarınızı vermə. Gəl, gəl, gəl. Heç. Vay, vay. Hadi, bırak. Bəyin, ismi şərifi nədir? Nökərinizin adı İskəndərdir. İskəndər? İskəndər? İskəndəri Rumi? İskəndəri Zülfəni? Necə gözəl ismidir. Heç yekəs avhədi xəlqra təkmili nəfsi və təhzib-i qurq zərurətən əzmül ki, sənatın niski səddi möhkəm bəstə kişvəli xatir zübnara zəşəri ki, düşməli aleymən az əsəri söhbət əz Hər ki dərin aləməz. Vəzi gücəyə əfti, bitbəhayi də bar. Bəli, cənab şey, başa düşdün. Görürsən, yenə şüki dəliyir. Keflidir də, yenə keflidir. Cənabınız da bir mənsəb sahibisiniz, yoxsa... Yox, mən heç bir şey sahibi deyiləm. Mənsəb sahibi bu ağalardır. Mən ancaq bu meyvələrin içində it burnu gülüyəm.
Görünür, sizin dərsiniz bu ağaların dərsindən az olmuşdur ki, bir mənsəbə çata bilməmsə. Bəli, bəli, bunlar elm dəryasıdır abi. İnşallah siz cənabdan ölü diriltmə elmini öyrənərlər, onda lap daha alim olanlar inşallah. Hacı Həsən Ağa! Tabak gelirim, bu bir ədəbi buradan kənar edəsiniz. Bu mürtəd Allah Teala'nın kəlamlarıdır. Başta! Fena onun aklı başında değil, gece gündüz gelmeyecek. Hala! Hala köflülüğü kalsın kenarda. Hala hicabı da danır. Deyir, deyir gerek. Gələkdir, övrətlər üzü açıq gəzələr. Nə? Xeyr, xeyr, bağır ağa. Dəxol gələkdir, eləyə bilməz. Necə eləyə bilməz? Məyər dünən 9 yaşında bacısının əlindən tutub deməyib, ağa. Gəl çox kişiyə, gedək gəzək, nə bilim, gün çıxıb, çiçəklərə aç. Zabeylar! Onu buralarda adam yerine koyan yok be. Ay şimdi ol. Evvela ev sahibine deyinen bana bir yemek getirsin, acımışım. Baş üstü. Ve saniyen deyinən mənə yer hazırlasınlar. Yatmaq istəyirəm, yol gəlmişəm, yorulmuşam. O da baş üstə. Və salisən? Yəqin ki, özün tədarik görmüsən. Mən burada tək yata bilmərəm. O da baş üstə. Bədənim yeşsə ağrıyır. Adəsən ağa. Gərək qovuşduram. Cəmaatı deyəndə ki, xəstəyəm, elə bilirlər cəmaatı eləsəm. Amma bir Allah şahiddir ki, mən heç kəs almaq. Mən həmşə xalqın qabağında deyəndə ki, xəstəyəm, bu Şeyx Əhməd elə bilir ki, adamları eləsəm. Amma bunun xəbəri yoxdur. Bilmir ki, mələzim özgə mələzdir.
Sən də kimin? Bambulu Əhmədin qabağında olmuşam balaca bir uşaq. Hər gün ağlayıb atamdan kişmiş istəyən kimi deyirəm Şeyx Əhməd, mənə bir kişmiş balam. O da baş üstə. Şeyx Əhməd. Qızım, qorxma. Allahın əmridir. Nədən qorxursan? Buyur içəri qızım, buyur. Mənə bir kişmiş balam. Şeyx Əhməd. Bir kişmiş. Yox, amma, yox. O sənin öz ixtiyarındadır. İstəyirsən get, istəyirsən qal. O da sənin öz ixtiyarındadır ki, öləndə düşəsən bərsət aləminə, oradan qatır geçəlik də əqrəblər gəlib yapsalar sənin bədəninlə. Ana. O da sənin ixtiyarındadır ki, öləndə qəbrinin baş tərəfindən bir baca açın. Ana. Oradan bir durman gələ, başlayasız həmin qılmanla mazaqlaşmağa. Bu əsnada görəsiz ki, qılmanın boynuna düzülmüş zəbərcət dənələri qopdu, töküldü yerə. Və hərəniz bir tərəfdən başlayasız zəbərcədi yerə safa düzməyə. Allah. Yani ölülerin ricati.
binabər ümumi fəvaidi və şümuli əvaidi ki, lübü, lübabi, məqbul olur, əlbabər! Çəkilin kənara! Misali bir misal, lazım el imtisal, ağlı cənab! İndavati imtisal, qərayət imtisal, qərayətin in həqiri fəqiri Nəsrullahi İbn-i Cəfərül Vaiz-i İsfahani in kitab-ı ki, Keşmiş, keşmişi, hikməti, bərpənc-i məbini səhv! Bəzi münkirlər deyirlər ki, rikət bəd əzmənki münafi təklif əzdir. Bəlkə sizinlə arasa var qədələri. Əgər varsa gəlsin mənim bərabərimə, bu kitabı ilə ona başa salım. Kimdir deyən körlər dəqdirilib bu dünyaya gəlməyəcək? Kim? Ərəbcədə, Ərəbcədə. Faizə, Ərəstə, Həzə, Azəhdü, Lətəfi, Qobri. Bir işdə məşşəti, Əleyhümə, Ficəmiyil ədvə. Bunu inkar eləyənlər gərək elə də burada inkar eləyələr ki bir qoyunu bir saniyədə 70 min qoyun eləyən öz bəndələrini öldürə də bilər, dirildə də bilər. Kimdir buradan? Gəlsin mənim bərabərimə. Üç qabili onu başa salın. Ya şeyh, Allah'ın adın kafirdir, kafir. Kafirdir. Eşitmiyorsunuz ki bir göz 70 bin adam kavmı helak olmuşlar. Allah arzu diritti. Gülde bir göz yüzünde olup sana yıbalar verirsinler. Bir göz yüzünde mənim canım fəda olsun yaşıq. Mən pəhlivan oğlumu səndən istəyirəm. Dəsi iki olar səbrinin. Hələ o söhbətlərin vaxtı deyil, səbrinin. Götür kağız qələmi. Hər kəs ölənlərindən hansının dirilib, ric'ət eləyib bu dünyaya gəlməsini istəyir, yaz, ver mənə. Buyur. Bir oğlum Cəlil, bir oğlum Həlil. Ata! Yəni dirilib bu dünyaya gəlməyini istəyirsən? Bəli. Növbə ilə, qayda ilə yaxınlaşsın. Mən onların adlarını yazım bu kağıza və satırım Şeyx Həzrətlərinə. Əşşəb ya Məşhərül-İslam! Əşşəb ya Məşhərül-İslam! Əşşəb! Ata, bir oğlum Cəlil. O da nə oldu? Hacı Həsən ağa. Bəli. Bir-bir ölənlərini de, Şeyx Əhməd yazsın. Baş üstə. Allah gəl ölənlərinizə rəhmət eləsin. Allah rəhmət eləsin. Ya, tam Hacı Mehdi. Allah rəhmət eləsin. Allah ölənlərinizə rəhmət eləsin. Atan Hacı Mehdi. Bəli.
Anam, Səkinə. Anan, Sükeynə. Bəli. Bir oğlum Səfər. Bir oğlu Səfər. Allah rəhmət eləsin. Bir oğlum Cəfər. Bir oğlu Cəfər. Allah rəhmət eləsin. Kızım Sara. Kızım Sara. Kızım Sara. Yok yok. O, onu yazma. O, o kimdi diyen onu yazma? Ona ne dəxli var? Cənab Şeyx, məsələ ondadır ki, o qız mənim övrətimdir. Xoğ, məyər əyalınızın dirilib bu dünyaya gəlməsini istəmirsiniz? Xeyr, cənab şey, məsələ ondadır ki, həyə Hacı Həsən düz adamdırsa, bəniyə qardaşı Hacı Rızanı yazdırmır. Xoğ. Ədə! Sənə nə bu? Qardaş özümün də özüm bilərəm. Əkiz dərəb yazdırarım, səfərəm yazdırmarım. Sənə nə bu? Çox əcəb yazdırmışsın, yazdırma. Lazım deyil. O boyda kişini yazdırmır. Balaca qızı bəniyə yazdırır. Ərsən bəyim. Acıyasın ağa. Bəli. Sən nə səbəbə qardaşın Hacı Rızanı yazdırmırsan? Şeyx cənablar, qardaşım düz 5 il bundan əvvəl rəhmətə gedib. Yəqin indi sümükləri tamam kamam çürüyüb. Bundan sonra o dirilib nətər adam olacaq? Estağfurullah! Kimdi onu çürüdən? Acaslar, bəli. Qardaşı danışmaq lazım deyil. Şeyx cənablarının avukatı çox bahadır. Əgər istəyirsən, qardaşın Hacı Rızanı yazın bu kağıza, buyur de. İxtiyar sahibisən. Əgər istəmirsənsə, onun qiyməti biraz bahadır. Hacı Rıza. Şeyh cənabları, izin verərsiniz. Gedim bir bağlaca fikirləşeyim. Xoop. Xoop. Get. Fikirləş. Get. Fikirləş. Get. Hacı Həsən ağa. Nəzrin qəbul olsun. Hacı ağa. Növbət sənindir. Bir-bir ölənlərini de, Şeyx Əhməd də yazsın. Atam anam sənə fəda olsun yaşı. Əvvəl axır bircə qızım qalır. Bütün ömrüm boyu Allah mən bir nəvaya iki oğul qismət eləyib. İkisini də mən bir nəvanın əlindən alıb. Birinin adı Cəlil. Birinin adı Xəlil. Cəlil 10 yaşında, Xəlil 8 yaşında. İkisi də nişanlı idilər. Elə günün gün ortaçağı Ayşayın yazdığı yerdə bax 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 boynunun burasından. Bu boyda bir yara çıxdı. Nə qədər elədiyim Usta Cəfərə dəvə dərman elə dedim ki, fayda. Deməklə biçarələri necəli tamam edir. Ay, Hacı! Adı ki... Hacı Bəxşəli. Bəli, adı. Bizim burada çox oturmağa vaxtımız yoxdur. Hacı Bəxşəli. Bəli. Uzun danışmaq lazım deyil. Kimi istirsən də yazı. Ben Cəlilimi, Xəlilimi sizdən istəyirəm. Demək bir oğlun Cəlil. Bəli. Bir oğlun Xəlil. Bəli. Bunları yazdın, dəxi bunlardan savay. Dəxi bunlar kifayətdir. Xoğ. Məyər atandan, anandan, əmindən, dayından, dibindən rəhmətə gedən yoxdur. Bəli, bəli, atam da, anam da rəhmətə gedib.
Amma biçareler o kadar kocalmışdılar. O kadar kocalmışdılar ki özlerine denge gelmişdiler. Dilemaların kabri buradan da görünür. Düzdü o Çalil biraz nadinçidi. Amma birbirlerini çok istiyirdiler. Adı ki... Hadi bak Şali! Eğer diğer olanlarını yazdıracaksan yazdır, yazdırmayacaksan çekil dur kenara. Ben... Dəxi... Heç kəsim yoxdur, Cəlilimi, Xəlilimi sizdən istəyirəm. Necə yəni yoxdur? Necə yəni yoxdur? Bəs övrətin hürlü səni niyə yazdırmırsan? O şimdi danışan, gəlsin qabağa. Mənəm danışam, mənəm danışam. Şeyxan, bu fazladan soruşun görək. Üç ili bundan qabaq ölən arvadını niyə yazdırın? Adı Hürrüsədir. Mənim doğmaca bacımdır. Adam! Həyasız oğlu, həyasız. Hayır, söymə. Öz əyalımdır, istərəm yazdıranam. Yazdır. İstəmənəm, yazdın mənəm. Sənə nə də borç? Hazırdır. Hacı, Hacı Bəxşəli. Gəl, ağa. Qeylü qal, lazım deyil. Əgər yazdıracaqsan, Şeyx Əhməd övrədini də yazsın. Yox, yazdırmayacaqsan. Çəkil dur kənara. Şeyxana, izin verin, mən də gedim bir qədər fikirləşim. Xoq. Xoq. Sən də Bəxşəli. Get, fikirləş. Get, fikirləş. Get. Hacı Bəxşəli. Nəzirin qəbul olunsun. Gör orada daha kim var ölənlərindən dirilməyin istəyən. Yaz, utarsın, geçsin. Ya şey, belə sənin qədərlər və qurban ol. Mənim bazım Hürlü səndə o siyahı yazdır. Qoy arvad dirilin gəlib öz dilini ərz eləsin ki, durun bu Hacı Bəxşəli, bu yazıq arvadın başına nə tortudur. Onda siz hamınız görəcəksiniz ki, nə səbəbə bu Hacı Bəxşəli övrətin dirilməyinə razı deyil. Nədən? Axmaq oğlu, axmaq. Nədən söyləmə bu? Yaxşı, Hürlü səni yazdır. Amma bu şərtlə ki, sən də bütün ölənlərinin hamısını bir-bir yazdırırsan. Çox acaq. Yazdır, yazdır, yazdır. Yazdır. Başa doğruc. Bəli. Hatırası danışmaq lazım deyil. Əgər deyəcəksən ölənlərin adını deyə yazın. Deməyəcəksən çəkil kənara. Deyirəm. Yaz. Babam Məşədi Mustafa. Babam Məşədi Mustafa. Çox əcəb. Bir oğlum Zeynal. Bir oğlu Zeynal. Çox əcəb. Bir kızım Püstə. Bir kızı Püstə. Çox əcəb. Bəs sonra. Nəcəyəni və səlam. Necə yani və səlam? Bəs atan ölmür. Nə var? Sən gözlərini bərəldirsən. Yoxsa qorxursan birinə dönə. Sıqla nişkən dönə, satsın bax. Hacı Bəxşəli! Ay Hacı! Ay Hacı! Ay Hacı! Məşədi Oruç, bəli. Əgər yazdıracaqsan, atanı da Şeyx Əhməd yazsın. Yox, yazdırmayacaqsan, çəkildir kənara. Ya Şeyx, izin verin, oy mən də gedim fikirləşim. Xub, sən də get fikirləş. Get fikirləş. Get. Əşi, sən də get fikirləş. Ya Şeyx. Sən də get fikirləş. Sən də get fikirləş. Sən də get fikirlər. Sən də get fikirlər. Əşi, sən də get fikirlər. Nəzirin qəbul olsun. Nəzirin qəbul olsun. Hacı Həsən ağa! Hacı Həsən ağa! Sən də get fikirlər. Ağa, oğlum, sen de git fikirler. Git fikirler.
Al bunu. Get Təbrizdə gözlə gəlirik, tez elə. Sən də get fikirləş. Sən də get fikirləş. Sən də get fikirləş. Sən də get fikirləş. Buyur yaş. Sən də get fikirləş. Sən də get fikirləş. Hamı getdi. Fikirləşsin. Bu meydanda qaldı bircə nəfər. Kefli İskəndər. Bu meydan pəhlivan meydanıdır ya. Hünər istər ki İskəndər kimi bir igid gəlib şəsnən dursun bu meydanda və desin: Cənab şeyx, hər nə qədər ki bu qəbristanlıqda ölü bastırılıb, hamısını diri. Ulan, get sən də fikir. Hamı getdi fikirləşsin. Ay, mən ölüm, əlbəm. Ay, lotu sana, əlbəm. Mən sənə əl verə bilmərəm. Sən şərab istihmal eləyirsən, mən sənə əl verə bilmərəm. Hey, siz gene şükür eləyəsiz ki, mən şərab içim. Gidək, Şeyh Əhməd. Əgər mən şərab içməsəm, ağlım başımda olar. Ağlım başımda olanda, birdən gözüm açıb görərəm ki, şəhərimizə bir müjdəhid gəlib, adını qoyub ölü dirildən və mömin hacılarımızın başını ricət məsələsiylə piliyə hər gecə bir balaca qız alır. Gecə ənnəmə! Mən Allah Taalanın əmri ilə hər axşam intihası səbəbən ayrı oluram. Sənin kimi ovqatımı zayi eləmirəm. Gedək, Şeyx Əhməd. Sürə. Allaha and olsun, elə bir bəddua oxuyaram ki, yerindən yeksan olarsan, bütün cəhənnəmə mürtədimdir mürtər. Bu qollarda Rüstəm pəhlivan kimi qüvvətli olaydı. Yapışaydım sizin ayaqlarınızdan, ataydım boynunuzunə. Baş aşağı gəlib, yerə dəyib, dağılaydınız. Pır şarlatanlar. Allahın altında Şeyx Nəsrullah kimi mənim de elə bir elmim olaydı ki burada yatan ölülərlə danışa biləydim. Əgər olsaydı üzümü tutardım bu qəbristanlığa və deyərdim: Ölülər! Ay, bir gün Şeyx Nəsrullah gəlib duracaq sizin başınızın üstündə və bir dua oxuyub uca səslə çağıracaq ki: Durun ayağa! Ey Allahın mümin bəndələri! Ölürəm. Mən sizə vəsiyyət edirəm ki, şeyxin sözünə əməl eləməyəsiniz. Əgər məndən soruşsanız ki, niyə? Mən bu saat sizə cavab verəm. Bax, ay rəhmətli. İndi siz burada rahatça yatmışsınız. Heç dünyadan xəbəriniz yox. Amma vallah, billah, and olsun sizin əziz canınıza. Bax, elə ki başınızı qəbirdən çıxarıb durdunuz ayağa, peşman olacaqsınız. Əgər məndən soruşsanız ki, nəyə görə? Mən bu saat cavab verəm. Ay, bax, tutaq ki, siz dirildiniz. Çox əcəb. Axı, diriləndən sonra sizi evinizə qoymayacaqlar. Deyəcəksiniz gedə sevdərinizə. Yerdən bir daş götürəcəksiniz,
Və başlayacaqsınız. Qapımızı döyməyə. Bax onda. Onda bir nəfər qapının ağzına gəlib soruşacaq ki, qapını döyən, sən kimsən? Cavab verəcəksiniz ki, tez ol, tez ol, aç qapını, aç qapını bu mənəm, mən bu evin sahibiyəm. Cəhənnəm olsun ki, biz səni tanımırız. Aççı, aççı necə tanımırsınız? Necə tanımırsınız? Mən Kərbəlayı Hüseyin quluyam. Bu ev mənimdir, mənim burada arvadım var, uşağım var. Cəhənnəm olsun ki, sənin burada heç sadın yoxdur. Qardaşın Azmərəş arvadını da alır. Evinə də sahiblənir. Uşaqlarını da göndərib o da. Baxıra. Ay qardaş. Ay qardaş, açın qapını. Axı mənim burada ərim var, ərim. İtil cəhənnəmə! Bizə arvad zad lazım deyil. Dünya doludur 9 yaşında qızla. Sənin kimi kaftarın yeri qəbirdir. İtil cəhənnəmə! Ölürlər. Gəlin bu kəfli İskəndərin sözünü eşidin. Mən necə ki yatırsınız? Elə də yatın. Allah sizə rəhmət eləsin. Allah rəhmət eləsin. Ölülər. Aklının ələyağını hazırla, gecə öpürməliyik şeyhin otağına.
Tez. Ay hacı, elə bu tezlikdə. Elə bu tezlikdə. Lab mərtəl qalmışam. Şeyx bu qədər arvadı neynir? Gündə birini alır. İndi də bizim Nazlını istəyir. Gündə birini alanda xilafı şərk görmür ki. Allahın əmridir, alır. Yaxşı deyirsən, ey hacı, yaxşı deyirsən. Amma Nazlı hələ uşaqdır, ay hacı. Yaxşı, uşaqdır, uşaqdır. Uşaq olub olmamağını mən səndən yaxşı bilirəm. Sözü özü bu izatmaq lazım deyil. Bir yolluq deyilə Nazlını da vermək istəyirəm. Mirbağır ağaya. Yox, Mirbağır ağaya verməkdən ötürü demirəm. Öz qızımdır, kimə istəyirsən ona da ver. Amma Nazlı atlanı düşür. Cəhənnəmə atlanı düşür, qara gölə atlanı düşür. Kəhli İskəndərin baxısı ondan artı olmaz. Atlanı düşür. Bir neçə vaxtdır. Mən özümü bir təhər hiss edirəm. Ayaqlarım əsir. Başım hərlənir. Heç zat olmaz. Allah kərimdir ay hacı. Heç zat olmaz. Bak! Gəldi ol. Qızın əl ayağını hazırla bu gecə köçürməliyik şeyxin otağına. Tez! Tez! Gözlərimin qabağında. Dəli olan adamın elə gözünün qabağında bir kəfənli şəxs gəlib durar da. Sən dəli olmuşsan, ağa, dəli. Dəli olmuşsan. Yaxşı, tutağım, mən dəliyəm. Bəs bir baxır, ağa. Bu ki, elmli bir adamdır. Bəs niyə o? Ölülərin dirilməyinə inanır, deyirsən o da dəlidir. Yox, Mirbağır ağa dəli olmuyor. O sadəcə olaraq eşşək olur. Eşşək. O, ha? Bəs əskər ağa? Əskər ağa, ki, ölümlü bir adamdır, deyirsən o da. Yox, yox, əskər ağa da o səbəbə inanır ki, qulaqları çox uzundur. Onu gör. Ayağa deyil. Dünyada uzun qulaq azdır. Bax, Nuhun gəmisində hər heyvandan, hərəsindən bircə dənə var idi, bircə dənə. İndi maşallah, gör nə qədər eşşək var. Kəs səsini! Hamı dəli, hamı uzun qulaqdır. Sizcə İskəndər ağıllıdır. Hacı, mən sənin qızının öhdəsindən gələ bilmirəm. Bəlkə sən özün onu bir dilə tutasan. Arba, get qızının ələ yağını hazırla. Sən məni çox yaxşı tanıyırsan. Elə eləmə ki, gəlim onun qabırğalarını sandırır. Ay səni əkşi qoğam. Tümbəsin olsun. Gədək, qalab. Qalab. Bəli. Şeyx cənablarına çay çörək vermişsən mi? Şeyx cənabları.
Dəli olayım. Səs kapıdan durmayayım. İtil. Kapısı bağlıdır. İtil dedim. Ay Hacı. He. Hacı, Nazlı'nı bir pentlə dilə tutmuşam. He. Ama deməyə qorxuram. He, sözünü de. Hacı, sən bilirsən ki, o yazıq Saranı əri verəndə mən nə qədər miskil elədim. Miskil elədim ki, o biçareyə toy çaldırmadı. Nə deyirsən? Deyirsən, şeyhin huzurunda toy çaldıraq? Ay hacı, mən sənə bir söz demirəm ki, va qardaşın qızları yığışıb gəlirlər, ay qızlar. Fizlə xanım, Gülçöyrə xanım, Umgülsün xanım, yığışıb gəlirlər. Yapışırlar mənim yaxamdan ki, gəlir oxuyan, çalan gəlir. Qardaşın qızları demirlər. Ay arvad, şeyh qalsın bir kənara. Harda görmüsən ki, hacının həyətində toy çalına. Ay, hacı, bəs hacı ələsdə qızı üçün toy çaldırmadı. Görmədi, toy səsindən məhərlə köçürdü ki, ay, hacı. Bak, bəs hacı Bəxşəli bir ayından qabaq qızı üçün toy çaldı. Bir soruş gör, oxuyan çalan gətirmiş ki, gətirmiş ki. Dedim ki, olma. Nə zəhmətlə, nə zəhmətlə uşağı böyüdürük. Axırda da elə köçürdürük ki, elə bil oğruluq maldır. Oğruluq maldır. Nə olar, ay hacı? Ay hacı, qardaşın qızları gəlir. Hacı, gəlir. Qızlar bircə sabir. Cəmin sabir. Dedim ki, olmaz. Nazlının da yürəyi açılar da. Hacı, ay hacı. Nazlı dünəndən ağlayır. Ağlayır. Necə? Biləndən ağlayır, ay hacı. Kızım Nazlı ağlayır. İstəyəmək ki. Yox, gedin deyin, ağlamasın. Ağlamasın. İzin verirəm. Gedin. Nazlı! Gel, mən də gəlirəm. Eğer toya gelmişsizse, toya karı bıra değil. Biz gelmişik şeyhe zirga olmalı. Şeyhe zirga olmalı. Aa, şeyh olmalı. Girelim eve gitmeye. Ben başa düşemeyim mi? Bu kadar anlat, bir kişiye nece zirga olacak? Ha gidi ki çiçeri görür. Görmüşsen bir zirga olmalı. Girelim. Ağa, bu bacılar səndən təvəqqə edirlər ki, zəhmət çəkib şeyxə buyurasan, Allahın rizası üçün adını qoysun bu biçarələr üstünə ki, Allahın savabından bir nəsib olmasınlar. Deyərəm, niyə demirəm ki, Allah Taala belə bəndələrini həmişə özünə dost tutar. Allah əcri xeyir versin. Maşallah, maşallah. Bacılar. Əni dostu? Nə məsələ? Ay qızlar, hər kəsin alnına nə yazılıbsa o da olacaq. Yoxsa kimin ağlına gələrdi ki, bizim Nazlı şeyh kimi adama qismət olacaq? Necə Nazlı? Sizin Nazlı? Bəli, hacının Nazlını verib qonağımıza. Şeyh Nəsrullah? Bəli, bəli. Cənab şeyhə. Əmi dostu, elə bu gün? Mən hacının öhdəsindən gələ bilmədim. Bir də valla. Özüm mat mətəl qalmışam. Ahmet dostum.
Gönder. Gönder. Şəhərdən bacın ağlayıb gözünün yaşını axıdır. Bir təhər onu sakit elədim. Şeyx cənablarına ərə getməyə razılıq verdi. Amma mənim deyil, gərək İskəndər dadaşımla da söhbət eləyəm, razılıq versin. Bilirsən ki, bacın Nazlı səni çox istəyir. Get onunla danış. Ancaq razı oldun, olmadın, mənə təfavüt eləmir. Çünki sən məni öyrə incitmişsən ki, mən səni insan sifətində görmürəm. Amma razı olma ki, bu əziz gündə göz, evimizdə göz yaşı axıdılsın. Get, get bacınla danış. Nazlı, bax indi mən sənə... Mən sənə qulam, Nazlı. Mən sənə nökərəm. İndi hər nə sözüm var, de. Gəl barışaq, Nazlı, gəl. Gəl barışaq. Thank you.
Hasan ağa! Hasan ağa! Hacı Hasan ağa! Hacı Hasan ağa! Hasan ağa! Kevlefetullah! He he! Kevlefetullah! He! Bunu de! Kevlefetullah! Dirilmeyin! Peki! Dirilmeyin! Olabilmez! Vallahi beladır! Billahi beladır! Bu da telegraf! Alohunu görme yazılır! Ahı Kevlefetullah'dan kağıt gelmişti güyle. Şeyh cenabları onu denildiğim, o da yola düşüp gelir. Ben de özüm bilirsen ki, Horasan'a telegraf vurmuşsun görüm, tanışım diye yuvandı. Telegrafı da Hazım Emder'in üstüne vurmuş. Şimdi Hazım Emder'i yazır ki... Ne yazıyor? Hazım Emder'i yazır ki... Şuna yazın bize görek ha! Hazım Emder'i yazır ki siz deli divanı olmuşsunuz. Adam da beyer alemden sonra... Dilem! Yok, ona girmez. Ne olabilir? Geldiğin telgrafta sef var. Sen ne demişsin işte? Olma girmez. Baba. Ahı biz uşak değiliz. Ahı biz dünya görmüşüz. Ahı biz yalnız öz gözlerimizle şeyh canavlarının mücizesini görmüşüz. Geldiğin telgrafta sef var. Asker ağa, al bu telegramı okuyacak sen al, buyur, buyur. Ben telegrafı dikkatle okumuşum. Buyur, he. Telegrafta sert yoktu. Ben yine meslehet görürüm, şeyhin özüne bu ehvalatı bildiresin. Baba! Görev onun fikri nedir ve görev bu deli kim vurabilir? Ve görev bu yalanı kim düzeltebilir? Ne konuşursunuz? Ben şeyh cenablarına bu haberi verebilmem. Sen... Allah'ım olsun bu! Ekleri! Ben nece ona bu haber vereyim? Hocam... Yok! Yok yok! Aksan Allah'ım beni bu işe karıştırmayın! Karıştırma beni bu işe, ben istemiyorum! Korkma! Korkma Elbuz, korkma! Ay Hacı baba! Bakıyor musun sen nece hissediğin? Yok ben verebilmem. Meğer şeyh adam yiyendi. Hayır, hayır. İsteyirsiniz sizin sözlerinizi ben ona getireyim. Allah Allah. Getir. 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 Buyurun. Buyurun Bağır Ağa. Bir Bağır Ağa. Sen Allah yiyeceksen biraz asla asla de. Geriyle yine şeyh canavları bizden incimesin. Buyur ya Allah. Buyur. Canavlı şeyh. Ya şükür budur gel istihare edeyim. Subhanallah. Herkese de min hileyle bir kız alıp, kedin altında koyup kaçıblar! Kaçıblar! Onlar gelen yolunuza nişan verir. Bir kardeşim Salih, Hasan Kulu, Hesrin Sulfay yolda, gene yolculuklar kurbanı! Allah'a emanet olun.
öğretmenimizin kitabında kanla yazılmış bir sayfadır. Sizden sonra gelenler, iller uzunu bu kitabı veregriyi bu sayfanı görende sizi yana sola diyecekler. Tutun sizin özünüze! Niye kızlarınızı zordan getirip kattınız bu fahişe hanaya? Söz yok. Söz yok çünkü siz, siz kızlarınızı buna çeke çeke öyle hayal edirdiniz ki onları behişte gönderirsiniz. Facebook'un şeyhleri sizi inandırmıştılar ki herkes bu mübarek otağa gelen koysa ölenden sonra kabrin derişesinden melaşelerle sohbet edecek. Ama zaman ki zamanı kiriket meselesi ortalığa koyuldu ve siz ölülerin dirilmeyene inandınız. O zaman bize bunu bilirim ki siz övretlerinizin dirilmeyene razı olmadınız. Dostlarınızın arbadılarını aldınız. Ölen dostlarınızın yetimlerinin malını yediniz. Niye koymadınız onlar dilesinler? He? Niye koymadınız? Önce bunu bilirim kime neşmiş. Ben dalların taşıyam. Ağacıların kurduyam. Ben hiçbir şey. Benim adım Kefli İskender'dir. Ve sizin adınızı ne koyar? He? Ne koyar adınızı? Ben bütün ayları, ulduzları buna şahit çekerim. Ve bu kızları onlara nişan verip soracağım ki bu cemaate ne az koymak olan? O verdi hamsi bir sesle cevap verer. Ölüler! Ben bütün milletleri buraya yıkıp terekke diyelim ki şeyhin evim kanısına tamaşa etsinler. O verdi bütün yerizinin tayfaları sizi bir sesle adlandıranlar, ölüler! Ve bizden sonra gelenler, iller uzunuz sizi yana salıp, bir sesle diyecekler.